Boston Universitetinin Yolxuçu Xəstəliklər Milli Laboratoriyasının alimləri Synqi şirkəti ilə birlikdə koronavirus infeksiyasının 25 saniyədə məhv edilməsinin üsulunu tapıblar. Bu barədə Rossiya qəzeti xəbər yayıb. Məlum olub ki, xüsusi lampaların ultra bənövşəyi şüalanması SARS-CoV-2-ni inaktivasiya edir. Eksperiment zamanı mütəxəssislər virusla çirklənmiş materialı lampalardan yayılan müxtəlif dozalarda ultra bənövşəyi radiasiya ilə şualandırıblar. Nəticədə 1 kvadrat santimetr üçün 5 megajoul dozanın 6 saniyədə koronavirusu 99% azalddığı ortaya çıxıb.